Bir iki ağız meyxana deyək. Kafiye varım deyək. Məndə bir daha var. Gəlin, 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 gəlin. Binə qədidə boş bıraxarsan özvi, kəndi nəsən küləyi tərpədər səni. Tavzə tavzə şair oldum. Bu nə deyək ay kişi? Göstər özvi sən istəyən səhnədi. Kərim arıqdı, yıldız silbədi. Kamran ətdi buddu sibildan kimi. Kamran ətdi buddu sibildan kimi. Mən bunu sındırım tili tilidi. Pişməyibdi bunlar sənətdə çiydi. Sibildan özüdür, qəşəy pişiydi. Gəl tumarlayım səni məstan kimi. Gəl tumarlayım səni məstan kimi. Bağlı yaramamsını qardaş canı. Heç birinə verməmişəm meydanı. Sibildan deyənə verin imkanı. Qaşların olsun gecə Tarkan kimi. Qaşların olsun gecə Tarkan kimi. Bu nə biz fason verib bərbər sənə. Az qalıb ki kimsə sürtəzər sənə. Paradoksal kərim deyirlər sənə. Sürərəm paradoksal bir aslan kimi. Sürərəm paradoksal bir aslan kimi. Sən o telefondan kuplet oxuyub meyxana deyən dörsən. Kamran, biz Kubinka'da, Bakı kentlerinde, meyhana yanda, sen mektebe yedirdin. Neyli sağ siz burada? Cemaat, biz de meyhana diyelim.